futbolda nə qədər uzaq görərsiniz, hesablarda təxminlərinizə güvənirsinizsə, o zaman düzgün yerdəsiniz. Təxminlərinizlə pul qazanmaq hələ belə asan olmamışdı. Necə? Gəlin, birlikdə qeydiyyatdan keçək. UEFA Avropa Liqasının final qarşılaşması ilə əlaqədar yaradılmış 3wfinalbaku2019.com saytında hesabı tap bölməsinə daxil olun. Oyuna başlaq anasını seçin. Qeydiyyatdan keç linkinə daxil olun və müvafiq xanalara adınızı, elektron poçt ünvanınızı və parolunuzu qeyd edin. Açılacaq yeni xananın yuxarı hissəsində oyunların keçiriləcəyi tarix, aşağı hissədə ekranın sol tərəfində oyunların saatları, sağ tərəfdə isə qarşılaşacaq komandaların adları qeyd olunub. Komandaların hər birinin qarşısında oyunların hesabı ilə bağlı təxminlərinizi qeyd edəcəyiniz xanalar yerləşir. Həmin xanalarda təxminlərinizi qeyd edin. Siz təxminlərinizi oyunun başlamasından 1 saat əvvələ kimi yaza bilərsiniz. Eyni zamanda oyunun başlamasına 1 saat qalmışa qədər təxminlərinizi istədiyiniz qədər dəyişə bilərsiniz. Oyun qaydalarına gəlincə, Avropa Liqasının 2018-2019 mövsümü ərzində keçiriləcək oyunların düzgün tapılan nəticələri hal sistemi ilə liqa formatında toplanacaq. Düzgün təxmin edilmiş hesaba görə 3 xal, düzgün təxmin edilmiş nəticəyə görə isə 1 xal hesablanır. Təxminlərinizi qeyd edəndən sonra Save Predictions hesabı yadda saxla xanasına klikləyin. Bu zaman sizin təxmininiz qeydə alınacaq. Və ya növbəti xanasını seçib, qarşıdan gələn oyunlarla da bağlı təxminlərinizi yaza bilərsiniz. Qeyd etdiyiniz təxminlərinizlə neçənci sırada olduğunuzu bilmək üçün isə Leaderboard, liderlərin siyahısı xanasına daxil olmaq kifayətdir. Qeyd edək ki, yarışda əsas mükafat fondu 2000 AZN-dir. Ən çox xal toplayan iştirakçıları isə sonda qiymətli hədiyələr gözləyir. Təxminlərinizə güvənin. Hesablarınızı yazın və Avropa Liqasında siz də qazanın.